Çarpay Sahil Babayev, sizden haklarınızı xahiş edirəm. Mən bir Azərbaycan vətəndaşı kimi, bir əsker atası kimi, bir ailəsini itirən bir insan kimi sizden xahiş edirəm. Mənim bu ayağımın düzəlməsinə məhkəmətarlıq edirsiniz. Mən də Azərbaycan vətəndaşı. Mən sizə niyə inəmişəm? Mən öz həyatımda işləyərkən... Hər vaxtınız xeyirli olsun, əzizlər, dəyərli dostlar. Sizlərin hər birinizdən videonu bəyənib və paylaşmanızı xahiş edirəm. Yenə eyni şikayət, yenə eyni mövzu. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin yaratdığı boş-boşuna bir proqramdan imtina cavabı gəlib. Real ehtiyacı olan əlilə imtina cavabı gəlib. Və şikayət isə Laçın rayonu Lolabağırlı kənd sakini Verdiyev Qurbandır. Xatırladım ki, Qurban bəyin övladı xidmətdədir, hərbi xidmətdədir. Həyat yoldaşı vəfat edib və gördüyünüz bu daxmada yaşayır. Zəhmət olmasa deyin, axırı səfər göndərdiniz, niyə imtina verdilər? İmtina verdilər, vermir, bilmirəm. Nə isə deyirlər, imtina gəlir, amma niyə bilmirsiniz? Hamısı xəstəxanaya gedirəm, deyirlər, Sahil Babayev eləyir, imtina oradan gəlir. Hər yerdə müraciət eləmişəm, heç nəyin xeyri yoxdur. Bu qədər müraciətləri ondan tanımırsan. Baxmır, xəstəxanaya gedirəm, həkimlər baxmır, hara gedirəm, atqaz gəlir. Nə deyirlər? İmtina gəlir. Elə deyirlər imtina. Deyirlər Sahil Babayev eləyir. Mən Sahil Babayevə nəyin eləmişəm? Ay Sahil Babayev, sizdən haqlarınızı xahiş edirəm. Mən bir Azərbaycan vətəndaşı kimi, bir əsker atası kimi, bir ailəsini itirən bir insan kimi sizdən xahiş edirəm. Mənim bu ayağımın düzəlməsinə məhkəmətarlıq eləyirsiniz. Mən də Azərbaycan vətəndaşı. Mən sizə nəyin eləmişəm? Mən öz həyatımda işləyərkən 2 ildir mən şikəst olmuşam. Bax bu 2 dənə kastırlə gəzirəm. Mənim qıraq yerdə gəlirim yoxdur. Mənim oğlum yanına gedə bilmirəm, mən çox əziyyət çəkirəm, xahiş edirəm, mənim pensiyam düzəlməsinə məhkəmətarlıq eləyəsiniz. O cümlədən Bərdə həkimləri, Mavin Qniyaz Məmmədov, Mehdi Mehdizadə, xahiş edirəm, mənə kömək eləyin, gedirəm yanına, atval verirlər, deyirlər, yoxdur, biz bilmirik yuxarılıqdır, biz bilmirik yuxarılıqdır. Bunlarda da günah var, onlarda da günah var. Mən sizdən artıq dərəcədə xahiş edirəm, mənim pensiyam düzəlməsinə məhkəmətarlıq eləyəsiniz. Mən çox əziyyət çəkirəm, mən bir dənə uşağın, onda oxuyan uşağın ümidinə qalmışam. Anam yer xəstəsi şikast, mən belə bir dənə onda oxuyan uşaq bizə qulluq edir. Bəs necə dolanırsınız? Çox pis, çox pis. Bax, yaşadığım yer budur. Bax, gəl içərinə gedək çəkir. Çox pis vəziyyətlə yaşayıram. Mən öz 60 manat mən çörək pul alırım, mən onu dolana bilmirəm. Bilmirəm, əyağımın malicəsinə verim, bilmirəm, uşağa xəkdiyim, bilmirəm neyi. Bəs oğlun danına gedib gələ bilirsən mi? Gedə bilmirəm, xeyr, gedə bilmirəm. Uşağın da danıca gedə bilmirəm. Qalmışam pis vəziyyətdə, çox pis vəziyyətdə. Nə qədər müddətdir xidmətdədir oğlun? 7-8 aydır. Yoldaşınız ne vaxtdır rəhmətə gedir? Yoldaşım bu gün 53 gündür. Dekabrın 23-ü, bəli, dekabrın 23-ü, 2020-ci ildə. Bəs necə dolarsan, necə satırırsan? Çox pis kəsim vəziyyətdir, çox pis vəziyyətdir. Və ayağın da işləmir? Ayağım da işləmir, ayağım bax pis vəziyyətdir, topuq sistem işləmir, əməliyyat olmalıdır. Neçə dəfələrlə əməliyyat olasıdır kimi sağala. Neçə yerə müraciət eləmişəm, icra başçımıza müraciət eləmişəm. Laçının icra başçısına? Bəli, deputata müraciət eləmişəm, Mahir Abbasadəyə müraciət eləmişəm. Çox yerə müraciət eləmişəm, təbibə müraciət eləmişəm. Hər yerə müraciət edirəm, hamısı atqaz gəlir. Heç kəs baxmır. Bilmirəm niyə. Mən də Azərbaycan vətəndaşıyam. Xahiş edirəm, mənə köməkdarlıq edin. Ayağımı düzəldin, ya pensiya verin, dolanın. Mən neyniyim? Heç nə istəmirəm. Mənim ayağımın malicəsinə kömək edin. Mənim ayağımın əməliyyatına kömək edin, mənim ayağımı sağlayın. Ümumiyyətlə, əməliyyat olsa düzələr ki, ayağa. Xeyr, bu ömürlük məndən yoldaşdır, şikəstdir. Bu ömürlük məndən yoldaşdır. İnfeksiya keçib, pis sariflər qırılıb, pis vəziyyətdəyəm. Yaşaya bilmirəm. Bezmişəm ya. Bəs keçən dəfə çəkilişdə Mahir Abbasadə nə xəbər gəldi? Heç xəbər gəlmədi. Heç yerə. Laçın icra hakimiyyəti. Xeyr, xeyr, heç hardan. Hətta biraz narazı olur ki, bizdən şikayət edirsən. Bəli, bəli, deyirlər ki, niyə şikayət edirsən? Mən haqqımı tələb edirəm. Mən şikayət eləmirəm. Mən də Azərbaycan vətəndaşıyam. Mənim gəlsin, komissiyaya baxsın, aparsın, ayağımı görsün. Bəlkə mən yalan deyirəm. Mahir Abbasadə nə olar ki, gələndə? Gəlsin də gəlsin müraciət. Nə olar? Mən burdan Laçın rayonu icra hakimiyyətinin başçısı Aqil Nəzəriyə müraciət edirəm. Mən burdan Mahir Abbasadəyə müraciət edirəm. Mən buradan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə nə olar ki, bizim canı çıxıb bir adamınız gəlib burada bir ailəni bir yad eləyə, bir stolunda oturaq, bir çayını içə, bir problemlərinə maraqlana, oğlu hərbidədir, yoldaşı rəhmətə gedib. Siz nə qədər insafsızsınız, siz nə qədər düşünmüşsünüz ki, nə olar ki, canını çıxar, çətin işdir, gəlin də, nə olar. Bu sizin sakininiz də, sabah Mahir Abbasadə bir-iki gündən sonra seçki gələndə qəlb elə qəşək axtaracaqsa ki, niyə qəlb axtarmırsan, niyə qəlb maraqlanmırsan? Axtarırlar, seçki lazım, özlərinə bir şeyə ehtiyacı olan kimi gəlb axtarırlar. Milyonların var sənin Mahir Abbasadə, o günləri sosial şəbəkələrdə də yayılmışdı. Xaricdə belə biznesin var, nə olar əbir gəlsin nümayəndə bununla maraqlansın da. Hanı Aqil Nəzərinin nümayəndəsi, Bərdədə 10-dən 15 dənə nümayəndəsi oturur. Niyə qəlb maraqlanmırsan? Başa düşürəm, onun oğlu hərbi xidmətdədir.
Əməv əhalinin sosial müdafiəsi naziri niyə buna kömək eləmirsən? Niyə dəstək durmursan? Niyə buna imtina verdirirsən? Niyə sən? Ay qardaş, mən bir dəfəlik demişəm, vətəndaşa canlı baxış olmasa xəstəyə, ona qərar vermək qeyri-mümkündür. Vətəndaşa evində gedib baxış keçirilib, məsələn, onun real ehtiyaclarını görülməsə, ona sosial yardım mümkün deyil vermək. Çünki siz, biz müraciq siz imtina yollayasınız. Biz müraciq, burdan biz gəl, top atırıq, siz oradan avratı biz atsan. Biz pas atırıq, siz oradan avratı. Və oradan da utanmaz utanmaz sonra deyirsiniz ki, bu qərəzdir, nə qərəzdir, qardaş adam xəstədir. Ver də bunu, niyə cəmat ora bura yazmalıdır? Dünya danışan deyirsiniz ki, Azərbaycan dünyanın ən inkişaf eləmiş ölkəsi, dünyanın inkişaf eləmiş ölkəsi, xəstə, xəstəliyini sübut eləmək ötər, dövlət orqanlarına məktub yazır. Heç xeyir də yox. Adam vicdansız olmaz, axı adam nə qədər həyatsız olar ki, insanı bu qədər incidər. Qardaş, nə qədər bu adam problemi var? Cənab Sahil Baba, mənim sizə qarşı şəxsən qərəzliyim yoxdur. Sizin işçilərinizin günahkarıdır. Sizin işçiləriniz qəsdən bu vəziyyəti yaradı. O günləri Himalay Akbay açıqlama verir ki, 5700 nəfər saxtanı qaldırmışsınız. Belələrin saxtadır. Niyə buna imtina versən? Niyə bunu ilkin işin qəbul eləmirsən? 2 ildir, 2 ildir bax. 2 ildir. 2 ildir ki, sən 2 ildir bax. Əmək əhalinin sosialında vitek doluyor. Bəli, bəli. Heç kəra gedirəm xeyir elə. Hara gedirəm atqaz verirlər. Hara gedirəm imtina verirlər. Çox pis vəziyyətdir. Bilmirəm bax nə edəyəm. Bezmişəm həyatdan. Vallahi bezmişəm də. Nə qədər olar? Bir dənə 9-9 uşağının müdünü. Anam içəridə yer xəstəsi, mən də burada. İnanıram ki, cənab Sahil Babayev məsələni nəzarətə götürüb vətəndaşa köməkliyə edəcək.